istədiyi mövzu barəsində soruşa bilər. Və biz də inşallah dərs əsnasında ola bilsin kimsə faydalı sual verər. Danışarıq, faydalanarıq Allahın izniylə. Çünki bu aralarda necə bilirsiz, artıq Zil Hicadır, daxil olub qardaşlarımızın sualları həm qurbanlıqla bağlı, həm Aleykum salam, həm ümumiyyətlə zil hecə ayında olan əhkamlarla bağlı suallar verirlər. Ona görə istədik bu dərsimizi eee sual-cavab məclisi edək. Qardaşların suallarına cavab verək. Başa düşdün axı? Bəli. Maşallah. Rəşad qaraşbu e, təşkilçiləri məhəmməddən gətirmək lazımdır, yoxsa belə dil tərbänsə çıxarılır. Yəni özünüşün dəstidir. Mən dərslərdə də demişəm. Keçən dərsimizdə də qeyd etdim ki, demək olar ki tərk olunan, tərk olunmuş əməllərdən biri də Zilhicə ay daxil olanda zikirləri etmək idi. Əksər müsəlmanlar tərk ediblər. Zilhicə ay daxil olanda əvvəl 10 günündə zikirlər var, xüsusən də təkbirlər. Allah subhanahu wa taala buyurur ve zikr ismullahi fi ayamin ma'lumat ma'lum olan günlərdə Allahı zikr edin Allahın adını zikr edin İbn Abbas və digər səhabələr deyiblər ki məlum olan günlər hansı günlərdir Ramazan ayının axırı hə hə ha hə? hansı günlərdir Zil Hicayının əvvəl 10 günüdür Ona görə səhabələrdən xüsusi səhabələr xüsusi önəm verirdilər. Vallahi. Məsələn Abu Hüreyrə və İbn Ömər çıxırdılar bazara. Cəmaətin çox olan yerdi axı bazar. Çıxırdılar bazara yüksək səslə təkbir gətirirdilər. Allahu akbar, Allahu akbar. Lə iləhə illəllah, Allahu akbar, Allahu akbar və lillahi elhamd. Və cəmaət də baxırdı bunlara, bunlar da təkbir gətirirdi. Aydın oldu? Ona görə təkbirləri səsdən gətirmək problem yoxdur, əksinə daha yaxşıdır. Ümumiyyətlə necə bilirsiniz, mən bir məsələni qeyd etdim bu mövzu ilə bağlı. Necə bilirsiniz, ibadətlər iki qismə bölünür. Var sirdə edilən ibadətlər xəlvətdə, bu əsildir. Ki ibadət xəlvətdə edilir. Yəni heç kimə göstərməyəsən, düzdür? Nə ibadətdirsə, əsl budur ki, xəlvətdə edilir. Heç kimə göstərməyəsən, lakin ibadətlərin içərisində elə ibadətlər var ki, onları yaxşıdır sən göstərəsən, izhar etdirsən. Başa düşüldü bu söz? Yaxşıdır sən göstərəsən, izhar etdirsən. Yəni gizlətməkdənsə izhar etdirmək, göstərmək daha əfsəldir. Çünki bu ibadətlərin təşriq olunmasında məqsəd budur ki, izhardır. Məsələn, cümə namazı. Bayram namazlarıdır. Həcc ibadətidir. Burada izhar edir ayinlər dinin şoğları. Həmçinin məsələn, eee qurbanlıq. İndi qurbanlıq gəlir qarşıdan. Qurban kəsməyi bu bu elə ibadətdir ki, gərək bunu bunu xalvətdə sən getdin qurban aldın. Heyvan aldın, gəldin qapıdan, xəlvətdə kəsdin, yedin. Belə olmalıdı. Hə? Yox, qardaşım. Belə olmalı deyil. Ona görə elə ibadətlər var ki, izhar etdirmək daha yaxşıdır, sünnədir, müstəhabdır. Ona görə alimlər deyirlər ki, indiki müsəlmanlarda ailələrində yol verilən xətalardan yol verilən xətalardan biri də evdə olan uşaqlar, hamının evində uşaqlar 5 yaş, 6 yaş, 7 yaş, 8, 9, 10 fərdi yoxdur uşaqlar. Onlar dinin bu şoğarlarından, ayinlərindən, bu əməllərdən bilxabərdilər. Məsələn, qurbanlıq gəlir. Ata, valideyn heyvan kəsir, necə kəsir, necə paylayır, necə edirlər, bu gedişat necə olur? Övladın xəbəri yoxdur evdə. Övlad bilmir. Övlad sıradan bir gün kimi keçirdir. Yaxud məsələn, fitrə zəkatı. Ramazandan axırında fitrə zəkatı verilməyir. Gedirsən, alırsan, gətirirsən, tərəziyə qoyursan, çəkirsən, nə qəd olmalıdı? 2 kilo yarım olmalıdı, minimum. Düzdür? Ona görə bu ibadətlər ki var, onlar təşriq edilib, izhar etdirmək üçün orada onların izhar etdirməsi, izhar ettirilməsi daha yaxşıdır. Gələ övladları ora, övladları o ibadətlərə Nə isən göstərəsən. Onlar görsünlər ki, atam əmim, qardaşın fərqi yox, ailə üzvüm. Atam məsələn bu il, məsələn gedir hər il Ramazanın axırında aparırsan özünlə uşağı. Məsələn e, düyü alırsan, nə bilmək qız alırsan, fitrə zəkatını alırsan, aparırsan uşaq da yanında uşaqlar, deyəsən bax bunu alır, bax bu qədər olmalıdır bu indi çəkəcəyi 2 cola yarım olmalıdı hə sonra aparıb verəcəyimiz ki nərə aparırsan verəndə görürlər hamsını çünki bu ibadətlər gizli edilmir ki bu ibadətlər hamısı gərək aşkarda edilsin hərsinə qurban övlad övladın yenirsən aparırsan desəm bu heyvanlar da hamısı çıxardıb qurbanlıq günü deyindi qurban kəsilməlidir insanlar Allah yolunda Allah üçün qan axıdırlar heyvanı kəsirlər Allah əmr etdi məsələn alırsan o gedişat yoxdur. E, kəsmək üçün necə e, kəsirsən? bax bu heyvan olar, bu heyvan olmaz. Bunlar hamısı hamısı bir halda ki təşrih edilib, izhar etdirəsən, düzdür? Ona görə gələcək uşaqlar, övladlar, valideynlər bu məsələyə fikir versinlər. Bu məsələyə fikir versinlər. Nəyə görə Peyğəmbər sallallahu alayhi və sallam deyir evlərinizi qəbr sandığına çevirməyin. Evlərinizi qəbr sandığına çevirməyin. Yəni evdə də namaz qılın. Evdə də namaz qılın. Sunnətlər, namazların ratibə sünnətləri var, düzdür? Harda təşrih edilib qılmaq? Məciddə yoxsa evdə? Evdə niyə? Niyə? Qəbrsənlığa çevrilməyin bir məqsəddir. Hərəkət. Ev əhli. Ev əhli görsün, ata evdə namaz qılar. Sən bütün namazları getməcəkdə qıl. Evdə heç bir ibadət yoxdur. Nə götürəcək uşaq? Ona görə hətta İmam Əhməddən soruşanda, İmam Əhməddən məğribin sünnətini evdə qılmaq olar yoxsa yox soruşanda tərəddüd edir. Keçərlidir yoxsa yox. Subhanullah. Tərəddüd edir. Keçərlidir yoxsa yox. Yəni o dərəcədə Peyğəmbər sallallahu alayhi və sallam heç bir sünnəni, ratibü sünnəti evdə qılmırdı. Xüsusən də məğribi. Axşamgəyə evdə qılasan, görsün uşaq, soruşsun bu nə namazıdır. Nədir namaz göz görür, öyrəşir, alışır. Suallar toğulur. Suallar toğur uşaqdan, nədir, necə. Yəni elə abı havada böyüyür ki, evdə ata, ana namaz qılar. Evdə. Ona görə məqsədlərdən biri də budur ki, raatibə sünnətləri təşrik edilib, daha əfsəldir, daha üstündür məsciddə qılmaqdansa. Ona görə sən məsələn məsciddə də qıla bilərsən, lakin evdə qılsan daha evdə qılsan daha daha əfzəldir, daha üstündür. Ona görə bax bu məsələyə diqqət eləmək lazımdır. O ibadətlər ki, aşkarda edilməsi təşrih edilib, yesunnu, yəni sünnətdir, müstəhəbdir, daha yaxşıdır. Gərək onları göstərəsən və evdə olan, nə qədər uşaq varsa, gərək hamısı yanında olsun, görsünlər bir-bir e, müşahedə etsinlər. Bilsinlər ki, bu İslam dininin ayinləridir. Aydındır? Yoxsa Allahu mustaən. Qurbanlıq gəlir, ata heyvan kəsir, paylı ilə otururlar, yeyirlər və s. E, ibadət yerinə yetirilir, gəlir axşam evə heç nə. Uşaqların xəbəri yoxdur ki, bu gün qurbanlıq idi. Uşaqların xəbəri yoxdur ki, bu gün qurbanlıq idi. Uşaqların xəbəri yoxdur ki, bu gün fitrə zəkatının verildiyi günü idi. Nədir, necə olur, hara verilir, necə olur, xəbər yoxdur. Aydındır və bu da yol, yol verilən e, naqisliklərdəndir. Bu məsələyə diqqət eləməli lazımdır. Hə. Təkbirlər nə vaxtdan başlayır? Təkbirlər qardaşım, ə e, Zilhicce ayı elə ki, bilindi daxil oldu, artıq daxil olub. Var mütləq təkbirlər, var müqayyəd təkbirlər. Mütləq təkbirlər, müqayyəd təkbirlər nə deməkdir? Mütləq təkbir o deməkdir ki, bu günlərin hamısı axıra gün, axır günə kimi, yəni 10 gün, istədiyin vaxtdır. Yəni xüsusi vaxt yoxdur istədiyin vaxtı indi, duranda, yatanda, gündüz, 2-də, 3-də, 5-də, 6-da, istədiyin vaxt, mütləq bu deməkdir, yəni. Bu təkbirləri edirsən. Amma elə ki bayram günü oldu, səhərsi, bayramın səhərsi, düzdür? Bayramın səhərsi yeni məğləmdir? Yox, səhərsi. Günəş çıxdı, fəcr daxil oldu, e, daha doğru fəcr daxil oldu. Fəجر daxil olandıqdan sonra Fəcə namazından sonra artıq namazdan sonra edirsən. Müqayyəd, qeyd nə qeyd? Burada qeyd namazdan sonra, düzdür? Amma birincidə birincidə namazdan sonra idi yoxsa yox? Yox. Birincidə mütləq idi. Haçan istəyirsən? Burada amma hər namazdan sonra, hər namazdan sonra təkbirləri gətirirsən 3-cü gün təşrik nam əsir namazına kimi. Ayda aldıxı. Və səsdən səsdən gətirmək səsdi demək. Bu gələcək izhar etdirəsən burda e, çünki elə ibadətlərlər var ki, sən orada qorxmursan e, riya qarışar. Çünki bunun özü özü təşrih edilib ki, sən bunu cəmaatla edəsən. Məsələn bir insan gəlib deyir ki, Rəşad qardaş, mən qorxuram həccə gedim birdən riya olar. Şeytan vəsfəsə eləyir ki, sən riya olar, əməlin batıl olar. Bu söz düzgündür yoxsa yox? Düzdür? düzgün deyil. Bir qardaş məsələn gəlib deyir Rəşad qardaş mən də saqqal saxlayıram, bacarıram, heç bir maneə yoxdur. Amma riya gəlir. Deyirələr ki, maşallah saqqal saxlayandır, güclü ibadat eləyir vəla. Ələn ən yaxşı saxlamıram. Bu fıxtdır, bu fəhmdir? Yox. Yaxud işa namazına, süp namazına durub getmirəm zamanata. Deyirlər ki, maşallah o buna baxıb bu oboyda pulla, oboyda işlə məsələn də yalnı özüb namazına cemaatla iştirak edir. Ondansa qalxım xälvədir, rahat namazımı evdə qılım, 2 rükət, sonra yatım. Biz deyirik ki, şeytanın təlbisidir. Şeytanın təlbisidir. Niyə? Çünki bu ibadət, süb namazı təşrih edilib ki, sənə fərcini cemaatla qılasan. Bundan sonra sən artıq baxmırsan bu riya belə əməllərdə riya, riya gəlməyə qorxusu varsa, biz biz deyirik ki, bu şeytandan şeytanın payı şeytanlandı. Aydın oldu axı? Və belə.